şimdi kim boynuma aldı topları? Gül hanının anası da, bağıştı da, namusu da, gayreti de bu torpaktı. Bu torpaktan kim kalacak? Mert'i meydana kalacak. Mekanım cennet, cennet olsun oğul. Kebrin nurla, nurla dolsun oğul. Mekanım cennet, cennet olsun oğul. Kebrin nurla, nurla dolsun oğul. Bugün şehidim köçtü evimizden. İtti gözümüzden, ama gitmir kalbimizden. Bugün yine vatan ağlayır. Sen uyu şehidim, sen uyu mezarda. Mekanım cennet, cennet olsun oğul. Kebrin nurla, nurla dolsun oğul. Mekanım cennet, cennet olsun oğul. Kebrin nurla, nurla dolsun oğul. Ana ağlama, kara bağlama, oğlun şehit oldu. Yarım ağlama, yüreği dağlama, kebrin nurla doldu. Ana ağlama, kara bağlama, oğlum şehit oldu. Yarım ağlama, yüreği dağlama, kebrin nurla doldu. Her an intizarda, vatanın oğlusan, vatanın bugün darda. Ananın feryadı duyulur oğlum arda. Sen uyu şehidim, sen uyu mezarda. Mekanım cennet, cennet olsun oğul. Kebrin nurla, nurla dolsun oğul. Mekanım cennet, cennet olsun oğul. Kebrin nurla, nurla dolsun oğul. Ana ağlama, kara bağlama, oğlun şehit oldu. Yarım ağlama, yüreği dağlama. Şehitlik ebedi bir hayat demek. Şehitlik ebedi bir saadet demek. Oğlum şehit cihattır, ibadet demek. Saf saf ibadette bir şey. Bu vətən, bu torpaq mənimdir deyib, üstündə vüqarla gəzdi şəhidlər, əyninə qanından bir köynək deyib, düşmənin yolunu kəsdi şəhidlər. Təki vətənimiz düşməsin dara, baxmayıb soyuğa, borana qara, cavab vermək üçün o azğınlara, hər bir çətinliyə dözdü şəhidlər. Nurla dolsun oğul, bugün şəhidim. Gözü qanaqlar ağlar, sinəsi yara bağlar, siz də ağlayın dağlar, duysun şəhid anası. Qara saçları dəndən, ağardı dərd kədərdən,
Gürrələn vətənlərdən duysun şəhid anası, şəhid balanın ruhu cənnətdədir surahı, təsəlli et ilahi duysun şəhid anası. Dörd ay var dananın gözləri yol çəkirdi, başqa bir dərdi yoxdu, oğul dərdi idi dərdi. Bir vaxtlar dünyanın özünə də meydan oxuyan İrəvanın, Gürcəni, Təbizi, Kərkükü, Həmədanın, Dərbəndi və neçə-neçə doğma yurd yerlərimizi özündə birləşdirən Qorqud dədəmizdən ad alıb, igidliyi böyüklüyüklə düşmək özünə ox kimi saxlanan Oğuz igidlərinin vətəniyyətlər. Sonra isə yağların min fitnə beli ilə min yerə didilib parçalanan, insanı insandan, doğması doğmasından, parçası parçasından ayrı düşən bir ulu vətən. Yarım ağlama, ürəyi dağlama, qəbrin nuruna doldu. Her qıranında mən varam, her damlasında qeyrətin, şərəfin, təmiz vicdanım. Haqsızlığa qarşı haykırışım qəbrin nuruna doldu. Mənəm o bayrağın üstündəki ağrı vətənə, mənəm torpağımın bağrına hüquq qalan, özünü bu vətənə halal edən müqəddəs şəhid qalan. Mən Xocalıyam. Torpağına dərd əkilib, yaşamına bir gecədə son qoyulan, sakinlərinə divan tutularaq, dəhşətin, ağrının, ölümün, ən amansızını yaşayan, sönmüş ocaqları, dağılmış yurt yerləri ilə bizləri qisasına səsləyən əsir bir şəhər. Mən Xocalıyam. Şəhidlər, qoparmayın şəhid adlı yaramı, düşmənlər duymasın bu fəryadımı, bilmirəm sevinim yağlayım mı? Adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Ay ana, saçını dərddən ağartma, gəlib gedən oğlunu sorma, qara bəxtim deyib yanma alışma, adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Bu gün şəhidim köçdü evimizdən. Siz ey vətən yolunda şirin canına keçib, İgidliyi, mərdliyi özünü alman seçib, ömür bahar çağında həyatda nevşən köçüb, ölümlüyü buyurdu torpağı yaşadana. Yaşayın hər ömürdə qanınız canınız var, səs verdiniz vətənin harayına səsinə, yüksəldiniz müqəddə şəhidlik zirvəsinə, məzarınız dönübdür ziyarət türbəsinə, inanın and içirin qanınız alınacaq, xatirəniz ruhunu təmişə alınacaq. Cənnət olsun oğul, qəbrin nurla. Nə edim, nə yazım, qələmin donur, ananın dünyası odlanır yanır, sənin dözümündən yağılır sınır, qara şal bağlama şəhid anası. Şəhidlər vətəndaşı, yurdun vətəndaşıdır. Şəhidlər azadlığın uca heykəl daşıdır. Şəhidlər məmləkətin xalqıdır.
xalqın qan yaddaşıdır. Şəhidlər unutulmaz, ölməzdən dağlamaz. Şəhidlər ölməzlər, ölməzə ağlamazlar. Şəhidlər doğulan gün əbədiyyət başlayır. Şəhidlər imamlar tək ürəklərdə yaşayır. Şəhidlər kərvanını əbədiyyət daşıyır. Şəhidlər cənnət əhli. Matəm yas saxlamaz. Şəhidlər ölməzlərdir, ölməzə ağlamazlar. Şəhidlik əbədi bir həyat demək. Şəhidlik əbədi səadət demək. Şəhidlik cihaddır, ibadət demək. Səf-səf ibadətə durdu şəhidlər. Vətənin oğlusan, vətənin bu cündarda, ananın fəryadı duyulur oğlumarda. Sən uyu şəhidim, sən uyu mezarda. Məkanın cənnət, cənnət olsun o, qəbrin nurla, nurla dolsun o. Məkanın cənnət, cənnət olsun oğul, qəbrin nurla, nurla olsun oğul. Hay verin, toplansın el oğulları. Çoraqlar qayıtsın, qıraq verində. Toplansın vətənin qəhrəmanları. Azad bir ölkənin övladıyıq biz. Vətən nərdə öyünür ürəklərimiz. Mən bir Azərbaycan övladıyam. Tarixin bu qədər acılarını çəkməyimə rağmen gedik ayaqda durmağı bacara bilən, hər faciəmizdən bir dərs çıxarıb dostumu, düşmənimi tanıya bilən, qisasını almağa, alnındakı qaçqın köçkün damğasını silməyə çalışan və bütün varlığı ilə azad torpağında rahat gəzə biləcək o günləri görmək üçün hər şeyini qurban verə biləcək bir vətən övladıyam. Mən bir Azərbaycan övladıyam. Ən fikirləş indi kim qorumalı torpağı? Bir hamının arasında, başlıda, namusuda, qeyrətində bu torpağı. Bu torpağın bir qalanı yox. Məkanın cənnət, cənnət olsun o. Qəbrin nurla, nurla dolsun o. Məkanın cənnət, cənnət olsun o. Şəhid anası, izin ver gözünün yaşımı silin. Bir daha ağlama şəhid anası. Tökmə yanağına göz yaşlarını, qəlbimi dağlama, qəlbimi dağlama, şəhid anasım. Şəhidlər məsumdur, nurdur, zinətdir, susmayan vicdandır, coşan qeyrətdir. Ah, şəhidlərin yeri cənnətdir, ona yas saxlama şəhid anasım. Ona yas saxlama şəhid anası. Şəhidlərin məzarı pirdir, ocaqdır. Vətən torpağında yanan çıraqdır. Şəhidlər ölməyib. Şəhidlər ölməyib. Diridir, sağdır. Ağlama şəhid anası. Ağlama şəhid anası. Vətən köməyə ehtiyacında, yetkilər imdatda, dar ayağında, qanların töküldüyü torpaq uğrunda, adın tarixlərə yazdı şəhiddə, haqqın dərgahına qalxdı şəhiddə, dünyanı heyrətə salar oldunuz, azadlıq yolunda yanar oldunuz, köçü bürəklərdə qalar oldunuz, unutmaq olar mı sizi şəhiddə? Qopardı məni şəhid adlı yaramı, düşmənlər duymasın bu fəryadını. Bilmirəm gülüm ya da ağlayam, haqqın adını tarixə yazdı şəhidlər, haqqın dəryazına qalxdı şəhidlər. Ay ana, saçımı dərddən ağarma, gəlib gedənə oğlunu sorma, Qarabağdın deyir ki, ağlama, adını tarixə yazdı şəhidlər, haqqın dəryazına qalxdı şəhidlər. Hava verin, qan verin, can verin səsinizə, hay verin səsinizə. Hava verdin, qan verdin,
şimdiler. Hay veren tapılmadı. Ölüm zulüm öğüttü, ölüm zulüm besledi. Sıska fidan sesimiz duydu bunda boyu. Belki de kanatları, kanatlandı sesimiz. Kuştu bərbərdə sarı, kuştu bir bərbərdə sarı. Çatdı kremlin divarlarına, hündür divarların böyük başında. Bu necə səsdir belə, bu səs heç tanış deyil. Bu səs hansı dildədir, bu dil nə dildir belə. Qəbrin nurla doldu, ana ağlama, qara bağlama. Oğlum şehit oldu, yarım ağlama.